Təqvim bayramı kimi, hansı ki 31 dekabr 1 yanvar qeyd edirsən, bu təqvim dəyişimini qeyd edirsən, amma Allaha şərik qoşmursan, Allahın dediklərinə qarşı gəlmirsənsə, burada belə bir qəbahət yoxdur. Ümumiyyətlə, ənənələrə düşkün cəmiyyət inkişaf edə bilər. Konservatizm əlbəttə elə bilər, biz Cənubi Koreyanın misalını götürə bilərik, Yaponiyanın misalını götürə bilərik. Mən Cənubi Koreya... Nə qəşəng misallar getirdim. Onlar konservativ dövlətdirlər. Çox, çox. Təsəvvür edir ki, Koreyada bir şirkət olsun da, ixtiyari bir... Wung Song Tu-nun bir dənə şirkətidir. Sən o şirkət rəhbərindən vəzifəcə aşağısansa və ya şirkətin işsə, sən onu heç vaxt dəhlizdə keçib gedə bilməzsin. Sən gözləməzsən, axıra kim gedsin. Orada qızla oğlan metroda bir-birinə tanış ola bilmirlər. Onlar çox xüsusi klublar var. O kluba gedirsən, məsələn də qıza baxırsan, o qız da sənə baxır, sən ofisanta şirini versən ki, tanışma klubları. Bizi bir-birimizə tanış elə. Niyə elə? O çox utancaqdılar. Adam nəsib dərzadları yoxdur. Yox, sosial şəbəkələr yox. Dürtmürlər bəs bir deyil. Dürtmələmirlər. Bizdəki kimi deyil. Yəni cəmiyyət həm müasirdir, həm də çox konservativdir, çox qapalıdır, çox qəribədir. Azərbaycanlıların identifikasiyası yoxa çıxmağa başlayır. Doğrudan. Bəli, biz dilimizdə də identifikasiyamızı da itiririk, adımızı da itiririk. Müxtəlif adlar qoyuruq övladlarımıza ki, o adlar onu azərbaycanlı kimi xarakterizə etmir. Qızının adını Joanna qoyub da. Yəni biri Əhməddir, biri Bikətdə. Bu onun qızı niyə Joanna olsun? Niyə olmasın? Niyə olsun? Qalx şimala da. Yəni Vladimir, Aleksandr, Marina, Yekaterina, bütün Saşa, yəni rusların bütün adları ancaq özləri ilə bağlıdır. Biz elə bil özümüzü bəyənmirik, belə balaca xalqların kompleksidir. Bəli, biz kiçik xalqlar kompleksi yaşayırıq, amma baxmayaraq ki, bizim sayımız da az deyil. Yəni biz demək olar ki, 10 milyon, 30 milyon aşırıq. Ha, canımla bir yerdə 30 milyon aşırıq, amma biz özümüzü özümüz kimi təqdim etməkdən çəkinirik.